Salam hörmətli pasiyentlər, növbəti bir sualını cavablandırıram. Məndə revmatizma var və mən bitilin istifadə etməliyəmmi? Cavabım belədir ki, bitilin kimi dərmanlar revmatik xəstəliklərində yalnız kəskin revmatik qızdırma adlanan bir xəstəliyində istifadə olunur və davamlı olaraq istifadə olunur uzun müddətdir. Yəni ki, bir neçə illik, hər həftəlik istifadə olunan bir dərmandır. Yəni, baxın, kəskin revmatik qızdırma ağır bir revmatik xəstəlikdir. Yəni, öz başına qərar qəbul etmək ki, mən bunu hər 6 aydan bir istifadə etməliyəm və s. və s. kimi cavablanan suallara sizə yalnız həkim revmatolog cavablandıra bilər.